Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sabunçu rayonunun Sabulan qəsəbəsinin girişində avtobus dayanacağına yaxın kürsülü qoşadaşan tikilmiş kubçalı ucuz qiymətə 3 otaqlı həyət evi satışa çıxıb. Sənədləri tam qaydasındadır. Həm torpağın, həm də evin kubçası var. Ümumi torpa sahəsi 2 sota yaxındır. Qazı suyu işığı çəkilib və daimidir. Qiyməti 59 min manatdır. Real alıcılara da indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Daxil olaq evə. Kombi istilik sistemi xətti çəkilib. Aboyları vurulub. Evə daxil olarkən sol tərəfdə mətbəx üçün yer nəzərdə tutulub. Sağ tərəfdə qonaq otağıdır. Santar qovşağı və yataq otaqları. Qiymətin bir daha qeyd edim, 59 min manatdır. Sənədlər tam qaydasındadır, həm torpağın, həm də evin kubçası var. Real alıcılara da indirim olunacaq. Əlavə hər hansı bir sualınız olsa, səhifəmizdə əlavə nömrəsi qeyd olunur.